Baş Nazir Əli Əsədovun bir neçə gün əvvəl imzaladığı qərara əsasən, əmək pensiyasına qulluq stajına görə əlavələrin hesablanması zamanı əsas götürülən əmək haqqı, dövlət məvacibi yaxud təminat xərcliyi müəyyən edilərkən, şəxsin yalnız əmək və ya xidməti vəzifələrinin yerinə yetirməsinə görə almış olduğu ödənişlər və onlara sonrakı artımlar pensiya təyinatı tarixinə qədər nəzər alınacaq. Dəyişiklik kimlərə şamil ediləcək və pensiyaların artmasına necə təsir edəcək? sərə ilə bağlı Modernaz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinə sorğu ünvanlayıb. Fondun İctimaiyyətlə Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili bildirib. Sözü gedən dəyişikliklərlə əlaqədar 2023-cü ilin yanvarın 1-dən sığorta prinsipi ilə pensiya alan pensiyaçılarla bərabər dövlət qulluqçularının, hərbi və xüsusi rütbəli şəxslərin və pensiyalarının ümumi məbləğləri 2022 il üzrə orta aylıq nominal əmək haqqının 50 artım tempinə uyğun olaraq 14.7 faiz indeksləşdirilərləri artırılıb. Beləliklə həmin kateqoriyadan olan şəxslərin də pensiyalarının ümumi məbləğinin hər il indeksləşdirilərləri artırılması mexanizminə keçilib. Rəşad Mehdili vurğulayıb.